etdi. Bir liderin xalqı üçün edə biləcəyi hər şeyi İlham Əliyev Azərbaycan xalqı üçün artıq etdi. Bunu real açıqlamasında Rusiya Dövlət Dumasının MDB ölkələri ilə iş üzrə komitəsinin sədri Lyonid Kalaşnikov bildirdi. O qeyd etdi ki, Azərbaycan xalqının qanayan yarası olan Qarabağ məsələsi artıq həll olunub. Он, конечно, это для своего народа это проблема решена. Yekun nəticə olaraq İlham Əliyev öz xalqı üçün bu məsələni həll etdi. Bu mənada mən İlham Əliyevi onun atası ilə bir müstəvidə görürəm. Azərbaycan tarixində Azərbaycan xalqı onu daha yüksək mərtəbəyə layiq biləcək. Bunu əlbəttə Azərbaycan xalqı qərar verəcək. Məni gəlir ki, dövlətin bu cür siyasətçilərdən istədiyi hər şeyi o artıq öz xalqı üçün edib. Bu məsələ həm dövlət, həm də xalq üçün qanayan bir yara idi və bu məsələni həll etmək ona düşdü. O isə buna sahib olduğu siyasi zəkası ilə nail oldu. которую пришлось решать, конечно же, ему, его дипломатическому уму и такту, который он приобрел. Русиал политолог Евгений Михайлов се в Ялам Шайбесинде дигета чаттырдычи, и чинзи Карабах Мухарибесинде гелебейли Азербайджан регионун гюзлю дөвлетне чеврилди. Сейчас, после Второй Карабахской войны, мы видим э, то, к чему привело правление э, Ильхама Алиева. Hazırda biz 2-ci Qarabağ müharibəsindən sonra İlham Əliyevin hakimiyyəti idarə etməsinin nəticəsini aydın görürük. Dünya ekspertlərinin heyran olduğu möhtəşəm ordu. Daha sonra müasir hərbi texnikalardan istifadə İlham Əliyevin səyi olmadan prinsip ətibarı ilə mümkün olmazdı. Ordunun silah təchizatı bütün dünyaya göstərdi ki, Azərbaycan böyük regional gücə çevrilib. Qazanovsiyə bütün mühürə ki, Azərbaycan böyük regional dövlətə çevrilib. Paltoq həmçinin qeyd etdi ki, artıq Ermənistanın ictimaiyyət nümayəndələri Ermənistandan olan analar öz hakimiyyətlərinə yol kömək üçün İlham Əliyevə müraciət edirlər. Уже достаточно много здраво голосов общественных деятелей этой страны. Artıq Ermənistanın yetərincə ictimaiyyət nümayəndələri, hətta tanınmış insanlar açıq şəkildə deyir ki, kömək üçün Azərbaycana, onun prezidentinə müraciət etmək lazımdır. Övladları əsir və etgin düşmüş erməni qadınlar deyirlər ki, təkcə İlham Əliyev onlara kömək edə və xilas edə bilər. Onlar öz rəhbərlərinə, öz prezidentlərinə müraciət etmirlər. Çünki bu tamamilə mənasızdır. Они не обращаются к своим руководителям, не обращаются к своему президенту, потому что это э абсолютно бесполезно. Rusiyalı politoloq Azərbaycan 30 ilə yaxın işğalda qalan torpaqların azad etməsinin tarixi hadisə olduğunu və Azərbaycanın artıq regionda farsı güzə çevrildiyini də xüsusi qeyd etdi. İqbal Rustəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva